Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Laçın dəhlizi faktiki olaraq artıq yoxdur. Yeni Sabah Az konkret Azza istinadən xəbər verir ki, erməni mediası bu sərlövhə ilə yazı dərc edib. Laçın dəhlizi faktiki olaraq artıq yoxdur. Çox güman ki, yaxın vaxtlarda Azərbaycan keçid məntəqəsi yaradılandan dərhal sonra Əliyev ekofəalların aksiyasının dayandırılması və yolun açılması barədə göstəriş verəcək. Bakı-Moskva ilə razılaşdırılmış senariya əsasən Qarabağ sakinlərinə dəhlizdən istifadə etməyi təklif edəcək. Onlar Azərbaycan keçid məntəqəsində yoxlamadan keçəcəklər. Ermənistan sakinlərinə ya Qarabağa səfərə qadağa qoyulacaq, ya da yalnız Azərbaycan keçid məntəqəsində pasportla viza aldıqdan sonra Qarabağa buraxılacaqlar. İlin sonuna, bəlkə də gələn ilin əvvəlinə Bakı-Qarabağ sakinlərinə Azərbaycan pasportu verəcək, əks halda onların Ermənistan ərazisindən Qarabağa qayıtması qadağan olunacaq. Eyni zamanda Qarabağdan çıxıb Ermənistana köçmək üçün də heç bir problem olmayacaq. Beləliklə, 2025-ci ilə qədər Azərbaycan əsas məqsədinə nail olacaq. Qarşılıqlı razılaşma əsasında Azərbaycan keçid məntəqəsinin yaradılması göstərdi ki, Moskva bu prosesdə Əliyevin sadiq müttəfiqidir. Çox güman ki, Moskva regional planlarında müəyyən korrektələr edib və 2025-ci ildə Qarabağı Azərbaycana təhvil verərək oradan çıxmağa hazırlaşır. Moskvanın buna xəyanətkarcasına razılıq verməsindən sonra Qarabağ geri dönüşü olmayan fəlakət təhlükəsi qarşısındadır, deyə media yazıb. Laçın-Xan kəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsi çoxdan qurulmalı idi. Aprelin sonunda belə bir qərar verilibsə, bu artıq vəziyyətin necə dözülməz həddə gəlib çatması deməkdir. O silah sursat ora bilavasitə Azərbaycan ordusuna qarşı istifadə olunmaq üçün gətirilir. Yeni Sabah Az xəbər verir ki, bu sözləri Musavat.com açıqlamasında hərbi ekspert, ehtiyatda olan Polkovnik Üzeyir Cəfərov deyib. Polkovnik qeyd edib ki, biz aprelin 1-də Azərbaycanın həmin sərhəd buraxılış məntəqəsinin fəaliyyətinə start verəcəyini gözləyirdik, çünki bu qaçılmaz idi. Aylar idi bu haqda danışılırdı. Qarabağa aidiyyəti olmayan şəxslərin gəlib getməsi, qanunsuz yüklərin daşınması foto və video faktlarda öz əksini tapırdı. Biz o vaxtda deyirdik ki, gecikməməliyi, çünki düşmən bundan öz məqsədləri üçün istifadə edir. Ermənistan öz ərazisində nə edirsə, özü bilər. Amma Azərbaycan ərazisindən, konkret olaraq Laçın-Xan kəndi istiqamətindən onların sui-istifadə etməsi, hərbi təyinatlı yüklər daşıması, şəxsi heyəti gətirib aparması yol verilməzdir. Düşünürəm ki, bu sərhəd buraxılış məntəqəsi olsaydı, bəlkə də martın 5-də 2 hərbi qulluqçumuzun şəhid olması, 1 hərbçimizin yaralanması, aprelin 11-də 3 hərbçimizin şəhid olması, bir neçə hərbi qulluqçumuzun yaralanması ilə nəticələnən insidentlər də baş verməzdi. Hərbi ekspert vurğulayıb ki, ermənilər bundan sonra yaxşı-yaxşı fikirləşəcəklər, doğrudur, onlar sərhədi qeyri-qanuni keçməyə cəhd edəcəklər, amma düşünürəm ki, həm dövlət sərhəd xidməti, həm də Müdafiə Nazirliyi bu cür cəhdlərin qarşısını qətiyyətlə alacaq. Əgər biz Qarabağda sülh və əmin-amanlığın bərqərar olmasını istəyiriksə, o post orada fəaliyyət göstərməlidir. Hətta Rusiya sülh məramlılarının avtomobillərinə də mütləq baxış keçirilməlidir. Çünki ermənilər üçün qeyri-qanuni yükləri sülh məramlıların avtomobilində Rusiya komandanlığının icazəsi ilə daşıyırlar. Biz ötən ilin noyabrında bu faktın şahidi olmuşduq ki, Müdafiə Nazirliyinin əskərləri Rusiya sülh məramlılarının avtomobilinə baxış keçirərkən oradan 5 ədəd avtomat aşkarlamışdılar. Minaların hamısı Ermənistanda istehsal olunub, 2021-ci ilin istehsalı olan yeni minalardır. Ruslar da onu ona görə daşıyır ki, tərəflər arasında problem yaşansın. Tərəflər bir-biri ilə daim münaqişə vəziyyətində olsun və onlar da orada olma müddətlərini uzatsınlar. Düşünürəm ki, sərhəd buraxılış məntəqəsi olandan sonra bu cür təxribatların sayı xeyli azalacaq. Həkəri çayının üzərində Ermənistanla şərti dövlət sərhədində nəzarət buraxılış məntəqəsinin inşası bölgədə yeni reallıqların əsasını qoydu. Azərbaycan hazırda Rusiyalı sülh məramlıların müvəqqəti nəzarətində olan ərazilərinə konstitusiyanı və qanunları qaytarmağa doğru önəmli addım atdı.
Dövlət Departamentinin mətbuat katibinin birinci müavini Vedant Patel'in olayla bağlı yayılmış bəyanatında deyilir. Birleşmiş Ştatlar Azərbaycanın Laçın dəhlizində nəzarət buraxılış məntəqəsi yaratmasının, sülh prosesinə etimadın yaradılması səylərini sarsıtmasından dərin narahatdır. Biz bir daha bildiririk ki, Laçın dəhlizində insanların və ticarətin sərbəst və açıq hərəkəti olmalıdır və tərəfləri sülh danışıqlarını bərpa etməyə, sərhəddə təxribatlardan və düşmənçilik hərəkətlərindən çəkinməyə çağırırıq. Fransanın Finli də dərhal bəyanatla çıxış edib, Fransa Azərbaycanın Laçın dəhlizinin girişində nəzarət buraxılış məntəqəsi yaratmasından təəssüflənir. Fransa Laçın dəhlizi boyunca sərbəst hərəkəti təmin etməyə çağırır. Ermənistana gəldikdə isə parlamentin spikeri Alen Simonyan deyib, biz Rusiyanı Azərbaycan silahlı qüvvələrinin Laçın dəhlizinin bütün təhlükəsizlik zonasından çıxarılmasını təmin etməklə üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyə çağırırıq. Həmçinin beynəlxalq təhlükəsizliyi qorumaq mandatı olan BMT-yə üzv dövlətləri bu qərarın icrası üçün təsirli addımlar atmağa çağırırıq. Hər şey gözlənilən məcradadır və prinsip etibarilə yeni heç nə yoxdur. Sanki proses Qərbin Ermənistana diktə etdiyi ssenari üzrə cərəyan edir. Dövlət Departamentinin yaydığı, sonra da Birləşmiş Ştatların Azərbaycandakı səfirliyinin sözbəsöz təkrarladığı bəyanat siyasi sürpriz və ya mediativ paradoks deyil. İndi bir anlıq təsəvvür edin ki, belə bəyanatla çıxış edirik, biz də bəyan edirik ki, ABŞ-ın Kaliforniya ştatındakı San Diego şəhərindəki sərhəd nəzarət buraxılış məntəqəsinin fəaliyyətinin və Meksika arasındakı anlaşmanın normallaşmasına yönəlmiş səyləri sarsıtmasından dərin narahatıq. Biz bir daha bildiririk ki, Meksika və arasında insanlarla ticarətin sərbəst və açıq hərəkəti olmalıdır. Sərhədçilərini pasport yoxlanışlarını, habelə odlu silah, narkotik maddələr, müxtəlif ağır infeksiyon xəstəliklər və HIV mövcudluğunun aşkarlanmasına yönəlmiş axtarış-baxış fəaliyyətinə son qoymağa, habelə Meksika və arasındakı dövlət sərhədinin bütün perimetri boyunca təxribatlarla düşmənçilik hərəkətlərindən çəkinməyə çağırırıq. Biz habelə 1846-cı il hadisələrinin yenidən təkrarlanması ilə Meksika arasında yeni hərbi əməliyyatların başlanması ehtimalının mümkünlüyündən narahatıq. Fransaya gəldikdə isə, Fransanın yaratdığı Commonwealth Financiere d'Afrique, Afrikanın Maliyyə Cəmiyyəti və ya Commonwealth Financiere Afrique, Afrika Maliyyə Cəmiyyəti vasitəsilə rəsmi Parisin Afrikada bir sıra ölkələri istismar etməsindən narahatıq. Fransanın Afrika ölkələrinə zorla tətbiq etdirdiyi Frankit adlı efemer valyutanın kağız üzərində tədavüldə olması nəticəsində 13 Afrika ölkəsi valyuta ehtiyatlarının orta hesabla 53%-ni Parisdə saxlamalıdır ki, bu da 562 milyard dollar deməkdir. Yerdə qalan qızıl valyuta ehtiyatlarının 20%-i Fransa hökumətinin borc öhdəliklərinə yatırılıb. Yəni 13 Afrika ölkəsi Fransanın siyasəti nəticəsində qızıl valyuta ehtiyatlarının sadəcə 30%-dən istifadə edə bilir. Həmin Afrika ölkələrinin maliyyə resurslarına tələbatı yarananda isə Parpis onlara stabil faiz, subfaiz stavkası ilə öz maliyyə ehtiyatlarından kreditlər verir. Amma bir şərtlə həmin pullar mütləq Fransa istehsalı olan mallara və ya xidmətlərə sərf olunmalıdır. Avronu qorumaq istəyəndə Fransa frankını qəflətən və bilərəkdən devalvasiya edir ki, bunun nəticəsində həmin 13 Afrika ölkəsində hökumətlər büdcə xərclərini azaltmaq, maaşları dondurmaq və kütləvi ixtisarlara əl ataraq işsizlik səviyyəsini artırmaq məcburiyyətində qalır. Afrika ölkələri Fransanın tələsindən qurtulmaq istəyəndə isə sui-qəstlər, hərbi müdaxilə və işə düşür. Togo prezidenti Silvan Olympi məhz Parisin diktəsinə itiraz etdiyi üçün qətlə yetirilmişdi. Rəsmi Parisin yadına salaq ki, Bangui de France'nin prezidenti demişdi, Afrika ölkələrini istismar etməsək, Fransa üçüncü dərəcəli dövlətə çevriləcək. Fransanın Areva və Electricité de France enerji nəhənglərinə məxsus 59 atom elektrik stansiyalarının məhz Nigerdəki 2 uran şaxtasının vəhşicəsinə istismarından asılı olduğunu da xatırladaq. Fransanın Afrikada həyata keçirdiyi Serval və Barxand adlı iki geniş miqyaslı xüsusi əməliyyatlar nəticəsində 4 ölkədə dövlət çevrilişi, 3 ölkədə isə silahlı qiyamlar gerçəkləşdirilib. Fransanın AKİM Niger Azadlıq Ordusu və ya Sahil Azadlıq Təşkilatı kimi terror təşkilatlarını tam dəstəklədiyini də Fransa Finnin nəzərinə çatdırır, bundan narahat olduğumuzu bildiririk. Təbii ki, Azərbaycan belə bəyanatlarla çıxış etməyəcək, çünki beynəlxalq hüququn norma və prinsiplərinə dövlətlərin ərazi bütövlüyü, sərhəd toxunulmazlığı və suverenliyi kimi məqamların ölkələr arası münasibətlərdə primat məqam olduğunu bilirik.
İstənilən dövlətin öz sərhədləri daxilində nəzarət buraxılış, yoxlama və ya baxış məntəqələri, yaxud postları yaratması onun aksiomatik, suveren və danılmaz hüququdur. Azərbaycanın attığı addım da məhz beynəlxalq hüquq baxımından apriyor olaraq mübahisəsizdir. Və Fransa, ha belə Avropa İttifaqının bəlli ölkələri narahat olduqlarını, təəssüfləndiklərini vurğulayırlar, bəzi ölkələr və beynəlxalq təşkilatlarsa aşkar narazılıqlarını izhar edirlər. Ermənistanla Fransanın mövqeləri tam eynidir. İrəvanla Paris Həkəri çayının sahilindəki nəzarət buraxılış məntəqəmizin dərhal ləğv edilməsini, dövlət sərhəd xidmətinin hərbçilərinin Laçın dəhlizindən təcili çıxarılmasını tələb edirlər.